Uşaqlar, salamlar. Birisi mənə maraqlıdır. Bizdə yağış yağanda göydən nə düşür ki, asfaltlar deşik-deşik olmağa başlayır. Bu Hövsan Mida yolu deyilən bir yerdir. Bax, başlayaq buradan. 1, 2, 3, 4, 5 metr məsafə getmişik. Artıq 4 dənə deşik var. Balacanı saymıram. Haqsızlıq. O neyindir o? O bunlar neyindir o? Niyə görə eləyirlər? Mən sizə deyim o. 5 deşiği var burada. Manevrə bax. 6 bax 7. Göydən nə yağır? Bax, kim deyə bilər ki, göydən nə yağır ki, asfalt belə nöqtə-nöqtə deşik olur. İndi keçirik Midanın yanından düz aeroport şosesinə qədər gedən yola. Təxmini bu yol 1 kilometr yarımdır. Yəni Olimpiya kompleksi tərəfdən bu tərəfə şose yoluna qədər 1 kilometr yarımdır. Fikir verirsə, yolda yamaqlar da var. Yəni ilk belə söküntü və deşik halları deyil. Növbətisindən başlayırıq. 7 getdi. 8, 9 bunu yamayıblar. Mən balacaları saymıram ha. İri deşikləri sayıram ki, qarşınıza gördünüz ki, nə qədər, necə manevr elədilər. Buradan ehtiyatdan keçəysən canım. Artıq 9 dənə deşik saymışıq. 9 dinozavr yuvası var burada. 10 baxın. 11, 12, 12, 13, 13 dənə dinozavr yuvası. 14. O da 15, 16, 17, 18, 19, 20. Ya bu çılıqdır. 21. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi. Qardaş, siz asfalt çəkə bilmirsiniz. Yəni bu illər ərzində asfalt çəkməyi öyrənmədiniz ki. Bu niyə bu deşik yaranır ya burada? Biz artıq 20'ye gəlmişik. 20 dənə deşik ola bilər. Yəni bir yolda, 1 kilometr yarımlıq yolda 20 dənə deşik ola bilər. Bax, bir dənəsi də gör nə boydadır. Bu yetim yazıq neynəsə düşsün avtomobilin təkərinə zərər versin. Olmaz axı belə. Yəni insafla davranmaq lazımdır, vicdanla davranmaq lazımdır. Kilometr yarım yolda 20-25 dənə şey var, deşik var. Gəlirsiniz boş-boşuna yamayırlar, çıxırlar, gedirlər. Yamağın da özünün standartı var da. Bu yamaqdırsa bunun bir yamaq standartı var da. Heç olmasa yamaq standartına əməl eləyin də. Bax, biri də burada. Nə boyda? Düz ortada durur. Özü bəzən elə olur ki, sən iki təkərin arasına, yol vəziyyətinə bax. İki təkərin arasına sala bilmirsən onu. Nə bilim ha.